gün Suraxanı rayon dövlət yol polisi şöbəsinin əməkdaşları rayon ərazisində maarifləndirici reyd keçirdi. Avtosfer az xəbər verir ki, reyd zamanı qanunsuz sərnişin daşıma ilə məşğul olan mikroavtobus və taksi sürücüləri aşkarlanıb. Eyni zamanda təhlükəsizlik kəmərindən istifadə etməyən, sürücülük hüququ olmadan avtomobil idarə edən sürücülər barəsində qanuna uyğun qaydada tədbirlər görülüb. Tədbir zamanı ödənməmiş cərimələri olan sürücülər saxlanılıb. Onlara qanunun tələbləri izah edilib və avtomobillər duracağa təmin olunub. YPG əməkdaşları karantin qaydalarını pozan sürücülər də aşkarlayıb. Onlara tibbi maskadan istifadə etmək, taksilərdə şəffaf ara kəsmələrin olmasının vacibliyini izah edib. Ümumilikdə reyd zamanı 30 ədək sürücü barəsində inzibati qaydada protokol tərtib olunub. Sürücülərlə profilaktiki söhbətlər aparılıb. Bu cür tədbirlərin mütəmadi olaraq keçirilməsi planlaşdırılır.